Zeynalabdin Tağıyev qəsəbəsində bu parklarla bağlı, Otis Parkın içində qəsəbədən girişdir. Yəni ən gözəl yerlərimiz budur ya. Kanalımıza müraciət edən Sumqayıt şəhər sakini Rəşid Məmmədov bildirir ki, Zeynalabdin Tağıyev qəsəbəsinə yaxın olan parkın vəziyyəti heç də qənaətbəxş deyil. Parkın daxili yararsız və baxımsız haldadır. Təmirə ehtiyacı olan park diqqətdən kənarda qalıb. Daha ətraflı video sujetdə. Zeynalabdin Tağıyev qəsəbəsində bu parklarla bağlı, Otis Parkın içində qəsəbədən girişdir. Yəni ən gözəl yerlərimiz budur ya. Yəni ən gözəl yerlərimizə baxın. Görürsünüzmü? Baxımsız vəziyyətdə. Belə uşaq vaxtından gördüyüm bu parkdır. Baxımsız vəziyyətdə. Yəni yiyəsiz vəziyyətdə qalıb. Yalvarır park. Park adamı yalvarır ki, nə olar, mənə çəkin. Mənə də bir əncam çəksinlər. Baxın. Görürsünüz? Vəziyyətə bax. Bir dəfə də olsa mən görmədim ki, burada bir iş görürsün. Bu nə bulaq olub, zəhmət olmasa? Heydər Əliyev adına bulaq olub, Heydər bulaq olub. Heydər bulaq olub, amma... Suyun da kəsiblər, şəkilini də götürüblər, yazını da pozublər. Onu da mən çəkiliş eləmişdim, bu rəhbərliyi görmüşdü. O harcı bir 2-3 il bundan qabaq. Heydər bulaq idi, gəldilər, pozdular. Yəni, indi... Heydər qoruyub, baxan yox. Ağaclara baxın, görürsünüzmü? Baxan yoxdur, bu qəsəbəyə baxan yoxdur. Bələdiyə, təzə bələdiyəmiz, icra nümayəndəmiz. Bu yox, vətəndaşdan getdiyi yol. Sakinlər burada necə görüblər bu parkı? Elə də indi, valla mən utanıram daha acı, özüm utanıram, belə çəkişləri. Qəsəbəyə giriş. Görürsən, nə gündədir buralar. Baxırsınız. Vay, vay. Gələ. Baxımsız vəziyyətdədir buralar. Kanal 13 olaraq məsələ ilə bağlı Sumqayıt Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxlayıb, mövzuya aydınlıq gətirmək istəsək də, zənglərimiz cavabsız qaldı. Hörmətli abunəçi, yığdığınız nömrə hal-hazırda daxil olan...